Mən Sabirabad rayon Şəhriyyat kənd sakini Ağa Yübi Məhəmməddin Vahidoğlu. Özüm də daxil olmaqla qardaş bir ana bu yıl, gördüyünüz bu yerdə yaşayırıq. Böyük qardaşım xəstəlikdən əziyyət çəkir. Kiçik qardaşım isə hal-hazırda hərbi xidmətdədir. Və bir dənə qoca anam, o da ki, yataq xəstəsidir. Mən gördüyünüz bu yerdə yaşayıram. Yəni, yaşayışımla sizi tanış edeyim. Bu il fevral ayında baş verən zəlzələ nəticəsində çatlamış divarlar bir ay öncə olan külək nəticəsində uçdu tamamilə dağıldı yerə. Bu barədə məlumat vermiş idi 112 nömrəli qaynar xəttə, eləcə də icra hakimiyyətinə dəfələrlə müraciət etmiş idi. Sabirabad rayon icra başçısı artıq 5-6 ay olar ki, dəyişilib. 5-6 ay ərzində, yəni hər dəfə 3-cü gün onun qəbuluna gedəndə qəbulda olmur. Həsən qəbul edir. Həsən də deyir ki, biz kasıblara ev tikmirik. Kasıblar nə bilim, nə qalmalıdırlar, yaşamamalıdırlar. Köhnə evlərə ümumiyyətlə kömək eləmirik. Dedim, bəs köhnə ev deyirsiniz. Köhnə evdən 3 nəfər oğlan böyüyüb. Bu köhnə evdə 3 dənə oğlan gedib hərbi xidmətdə vətən borclarını ödəyiblər. Yəni, indi mən aşağı qurumlardan köməklik istəmirəm. Cənab prezidentimizdən köməklik istəyirəm. Çünki aşağı qurumlardan heç bir köməkliyi olmadı bizə. Yazmadığımız yer qalmadı, döymədiyimiz qapı qalmadı. Biri otaqdan qovur, biri deyir, xoşun gəlmirsə, ged Rusiyada yaşa cənən, bu ölkədə belədir yaşar. Putin sənə kömək eləyər orada. Bu sözləri mənə 150 nömrəli qaynar xəttə operator söylədi. Yəni, mənim yaşayışım budur. Cənab prezidentimizi üst tuturam. Cənab prezident, ulu öndərimiz söyləmişdi ki, Azərbaycanda vaxt gələcək, kasıb qalmayacaq. Gördüyünüz kimi, bizim kimi düzdür, çoxdur kasıblar, amma ən azından bizə bir köməklik edərdir. Belə evdə yaşamaq bizim həyatımız təhlükədədir. Bir qanqar yaxsa, ya bir külək olsa, uçacaq hamımız qalıb altında öləcək. Cənab prezident, bizi bu ölümdən xilas edin, üstdən xahiş edirik. Sizdən başqa ümid yolumuz yoxdur. Gördüyünüz kimi yağış yağdı, baxın biz belənçik bu vəziyyətdə yaşayırıq. Belə buna yaşayış deyilərmi? Belə şəraitdə insan yaşayarmı? Baxın. Görün. Cənab prezidentdən xahiş edirəm. Gördüyünüz kimi panelka da tamamilə çöküb gəlib aşağı. Yəni, bu məlumdur ki, bir 3 gün, 4 gün uzağı bir əhdəyə qopub kiminsə üstünə düşüb, kimsə xəsadət alacaq, bəlkə hətlə həyatı bahasına başa gələcək. Yəni, cənab prezidentimizdən xahiş edirik ki, bizə köməkliyi göstərsin. Mən özüm fəhlə işləyirəm. Böyük qardaşım xəstə olduğundan işləmir, bir qardaşım əsgərlikdədir. Mən də bir gün iş olur, 5 gün olmur. Ona görə 5 manat, 10 manatdan da ev tikə bilmirəm. Yəni, elə o 5 manat, 10 manatdakı qət çay pılı, çörək pılıdır. Yəni, dövlətdən də bir gəlirimiz yoxdur. Cənab prezidentdən xahiş edirik ki, bizə köməklik göstərəsiniz. Gördüyünüz bu ev Sabirabad rayon Şəhriyyat kəndində yerləşir. Mən özüm Sabirabad rayon Şəhriyyat kəndində yaşayıram. Ağa ev İmaməddin Vahidoğlu. Mən də daxil olmaqla 3 qardaş bir ana bu evdə yaşayırıq. Bir qardaşım hal-hazırda hərbi xidmətdədir. Yanvar ayında hərbi xidmətin başa vurub gələcək inşallah. Amma gələndə nə tərəfə gələcəyini özünüz görürsünüz ki, yəni bu evdə yaşamaq mümkündür, amma biz dişimizi sıxa-sıxa bu evdə bitər yaşayırıq. Mən indi qarşıdan qış gəlir.
qışdan ətər olacaq vəziyyətimiz. O qalıb bir Allaha, bir də ki, cənab prezidentimizə. Aşağı qurumlardan bizə köməkliyi yoxdur. Sabirabad rayon icra hakimiyyətinə dəfələrlə müraciət etmişik deyib, oradan bildirilirlər ki, sizin ev köhnə ev olduğundan sizə heç bir köməkliyi etdirilməyəcək. Hətta bu barədə bizə yazılı şəkildə də məktublarımızın cavabları gəlib. Evimizin vəziyyəti çox acınacaqlıdır. Həmçinin öz vəziyyətimizdə heç bir yerdə işləmirik. Dövlətdən də heç bir gəlirimiz yoxdur. Allah umuduna dolanırıq. Biz cənab prezidentimizdən bizə kömək etməyini xahiş edirik, yalvarırıq ki, bizə cənab prezidentimiz kömək etsin. Aşağı qurumlardan bizə kömək olunmadı, yazmadığımız yer qalmadı, döymədiyimiz qapı qalmadı. Biri otaqdan qovdu, biri dedi ki, xoşun gəlmir bu ölkədə belə yaşamaqdan, çıx keçkənə, Rusiyada Putin sənə kömək eləyəcək. Bu sözləri mənə 150 nömrəli qaynar xəttdən operator dedi. Bu evdə vəziyyət çox acınacaqlıdır. Cənab prezidentimizə yalvarırıq, xahiş edirik ki, bizə də köməkli göstərirsin. Bizim ölkədən